ekspert Elçin Efendi bizi xəttə gözləyir. Salam Elçin müəllim, sabahınız xeyir. Salam. Salam. Karantin distan təhsil qəbul və buraxılış imtihanlarında abituriyentlərin nəticələrinə necə təsir göstərəcəyi və keçid balları sizcə aşağı düşə bilər ya yox? Ümumi biz nəzər yetirsək, ötən il və ondan əvvəlkilə müqayisədə keçid ballarında bəzi ixtisaslarda aşağı emlər müşahidə edə biləcəyik. Bu da sırf bilirsiniz ki, ölkəmizdə müharibə dövrü oldu, vətən müharibəsi. Eyni zamanda karantin müddətində dərslərin daha çox sırf 11-ci siniflərdə distans formada keçirilməsi, ümumiyyətlə ənənəvi formada tədris olunmaması. Bu kimi amillər abituriyentlərin ümumi nəticələrinə təsir edəcək, yəni təsir ötüşməyəcək. Ona görə də düşünürəm ki, hansı ki 600-dən yuxarı bal toplayanlar ki olur hər il, onların say nisbəti 2019 və yaxud da 2018-ci ilə müqayisədə aşağı olacaq. Və nəzərə alsaq ki, keçid balları qruplar üzrə, yəni 1-ci, 2-ci, 3-cü, 4-cü qruplar üzrə 2019 və 2020-ci ilə müqayisədə əsasən 500 baldan aşağılarda rəqabət güclü olacaq. Yəni demək olar ki, abituriyentlərin böyük əksəriyyəti sırf 500 bala qədər çox toplayacaq. Yəni bu arealda olan abituriyentlərin əsası yüksək olacaq. Ona görə düşünürəm ki, abituriyentlər nə qədər ciddi hazırlaşırlar qarşıdakı imtahanlara, bir o qədər imtahan nəticələri yüksək olması çıxara bilər və bu da onların ali təhsil məsələlərinə qəbul olmalarına, eyni zamanda orta ixtisas təhsil məsələlərinə qəbul olmalarına imkan yaradır. Ümumi biz götürsək, təbii ki, karantin, pandemiya dövrü, eyni zamanda dərslərin distans formada aparılması təkcə 11-ci sinifdə deyil, eyni zamanda 9-cu sinifdən imtahan nəticələrinə təsir edəcək. Bunun üçün də təbii ki, Dövlət İmtahan Mərkəzi tərəfindən müvafiq güzəştlər edilməlidir. Ümumiyyətlə, bu imtahanlarda şagirdlərə hansısa güzəştlər edilməlidirmi? Necə düşünürsünüz? Bu güzəştlər əsasən yəni şagirdlərin hansı keçirilməyən mövzular ki var, onlar üzrə hazırlanmasıdır. Yəni keçirilməyən mövzular kənara qoyulmalı və yalnız tədris olunan mövzular şagirdlərə, eyni zamanda abituriyentlərə imtahan zamanı təqdim olunmalıdır. Eyni zamanda təbii ki, Dövlət İmtahan Mərkəzi tərəfindən bir addım atıldı. O addım 9-cu siniflərin imtahanları ilə bağlıdır. Əvvəli 2 mərhələdə imtahan götürülürdüsə, indi bir mərhələdən ibarətdir bu imtahan. Düşünürəm ki, bu ən azından 9-cu siniflər üçün atılmış bir güzəştdir. Amma 11-ci siniflərin imtahanlarında hər hansı bir güzəşti müəyyən etmədi. Yalnız bəzi mövzuların çıxarılması Dövlət İmtahan Mərkəzi tərəfindən bildirildi və düşünürəm ki, ümumiyyətlə balların hesablanmasında, eyni zamanda şagirdlərin açıq yazılı sualları yazmasında qiymətləndirən müəllimlər tərəfindən, yəni müvafiq güzəştlər olunsa, fikrimcə abituriyentlər üçün daha yaxşı olar. Çünki maker müəllimlər tərəfindən bəzən hər hansı bir şagird tam cavab yazmayanda onun qiymətinə müəyyən təsir edir. Ona görə düşünürəm, uyğun cavabların yazılması daha obyektiv ola bilər. Bəs özü və ailəsi virusa yoluxmuş insanların şəxslərin imtahana buraxılmaması sizcə düzgün qərardırmı? Onların imtahan onlayn ola bilərmi onlar üçün yenidən? Əslində, Dövlət İmtahan Mərkəzinə ümumi təşriflər ilə sürüldü və deyildi də ki, hər hansı bir şagirddə, əgər koronavirusa yoluxma faktı varsa və yaxud bədən temperaturu 37 dərəcənin üzərindədirsə, bunu sırf koronavirus kimi qeydə alıb həmin şagirdi imtahana buraxmamaq fikrimizə doğru yanaşma deyildi. Həmin şagird üçün ən azı bir otaq ayırıb, bir nəzarətçi ayırıb bu imtahanı götürmək olardı. Və yaxud da onlayn qaydada imtahan keçirmək sırf həmin şagird üçün və yaxud da şagirdlər üçün adətən imtahanda bir və yaxud da iki şagird olur bu. Və yaxud da bir maksimal say 10 nəfərə qədər ola bilər bütün imtahanı nəzərə alsaq. O zaman bu abituriyentlər üçün ayrıca imtahan keçirmək bir o qədər çətin məsələ deyildi. Yəni Dövlət İmtahan Mərkəzi bunu edə bilərdi. Amma təəssüf olsun ki, biz artıq 13 aprel imtahanında müşahidə etdik ki, iki abituriyent imtahana buraxılmadı. O Dövlət İmtahan Mərkəzi tərəfindən bir açıqlanan cavab ondan ibarətdir ki, həmin abituriyentlər üçün qarşılaşıb vaxtlarda imtahan götürüləcək, hansı ki karantin müddəti başa çatdıqdan sonra, yəni 14 gün karantinə alınırsa həmin şagirdlər, 14 gün başa çatdıqdan sonra onlar üçün yenidən imtahan olunur. Amma biz nəzərə alsaq ki, ötən illəri, məsələn, hər hansı bir abituriyent blok imtahanına girdi və blok imtahanı yalnız bir dəfə keçirildi və həmin abituriyent blok imtahana getdiyi zaman o imtahana buraxılmadısa, sırf koronavirusa yoluxma faktı ilə bağlı və yaxud da bədən temperaturunun yüksək olması ilə bağlı, o abituriyent artıq qəbul imtahanla müsabiqəsindən kənarda qaldı və məcbur oldu ki, növbəti bir ili yenidən hazırlaşıb ali təhsil müəssisələrinə imtahan versin. Təşəkkür edirik. Çox sağ olun Elçin Əfəndi idi ekspert təhsildə, yəni bu imtahanlarla bağlı danışdı.